Minsk D425 4 taktlı tək silindrli mühərriki ilə səssiz, amma inadkar gücə malikdir. 10 at gücü və 17 Nm tork sayəsində şəhər üçün əla seçimdir. Hava ilə soyutma sistemi mühərrikin temperaturunu optimal səviyyədə saxlamağa xidmət edir. Minsk D425-in konstruksiyası sadə, amma etibarlıdır. Az qayğı, çox məsafə prinsipi ilə işləyir. Mühərrikin gücü, balansı və dayanma qabiliyyəti birləşəndə gündəlik istifadə üçün ortaya əla harmoniya çıxır. 5 pilləli mexaniki transmissiya şəhərin ritminə uyğun işləyir. Tıxacda çevik, açıq yolda isə stabil. Maksimum sürət 100 km/saat, yanacaq səni isə 12 litrdir. Yanacaq sərfiyyatı isə özü kimi büdcə dostudur. Əyləc sistemi öndə diskli, arxada isə baraban quruluşdadır. Öndə teleskopik, arxada isə pendulum askı sistemi ilə hər yolda stabillik yaradır. Cəmi 100 kiloqram səki, 250 kiloqram isə yük daşıma gücü. Yəni bu motosikl öz ölçüsündən qat-qat artıq iş görür. Dizaynında klassik Minsk imzası dərhal hiss olunur. Qırmızı rəng, minimal xətlərin yaratdığı sadəlik və halogen işığın nostalji parıltısı. Hazırda bu möhtəşəm model 2699 deyil, cəmi 2499 manata təklif olunur. Sən də bu fürsəti qaçırma.